Nəyli səslər, biz bugün deməli ümumi təxiyyətin sinifti variantını sizlere təqdim edəcəyik xalqların bölküsü səsindən. Eləsə çox demək testini zahına çizdik. Sual bir belədir. Deməli, 679-cu ilə Cənub Şərq Avropada ərazisində yaranmışdı. Əlbəttə ki, Asparuxanın başçılığı altında Bulqar Türk dövləti olmuşdu. Kubrat xan da bildiyimiz kimi 660-cı ildə Bulqar dövlətini yaradı. Lakin onun yaratdığı Bulqar dövləti sonradan köçdə dəyişikliklər olur hakimiyyətdə və belə deyək ki, tam olaraq üzə çıxa bilmir. Amma Asparuxan rəsmi olaraq Cənub Şərq Avropada 679-cu ildə Bulqar Türk dövlətinin əsasını qoyur. Göytürk İmperatorluğu, iki Göytürk İmperatorluğu olub. Birincisi 552-ci ildə yaranır, ikincisi 682-ci ildə yaranır. Axun İmperatorluğu 4-cü əsrdə, Xəzər Xaqanlığı isə 634-cü ildə yaranmışdır. Deməli, doğru cavab A variantı oldu. Sual 2. Xəzər Xaqanlığının 10-cu əsrin 60-cı illərində işğal olundu. Xəzər Xaqanlığı yəni kim tərəfindən? Əlbəttə ki, Kiyev dövləti tərəfindən. Kiyev knyazlığı 965-ci ildə deməli, bildiyimiz kimi Xəzər Xaqanlığının ərazisini tutur. Sasanlar deyil, onda Sasanlar da, Avarlar da, hətta Göytürk dövləti də süqut etmişdi. Sual 3. 6-cı əsrin ortalarından etibarən Avar adlandı. Avar bildiyimiz kimi bu əslində belə deyək də Göytürklər tərəfindən məğlub olunan əslində Göytürklər tərəfindən Qafqaza çəkilən Juanlarda dedilər bunun bir hissəsinə. Digər bir hissəsi də əslində Avar, yəni doğru cavab D variantı olacaq. Göytürklərə məğlub olan Qafqaza çəkilən Juanlar. Məntiqlə tutsaq 6-cı əsrin ortaları təxminən nə vaxta düşür? 550-ci ilə düzdür. 550-60-cı illər. İslamı qəbul etmiş Göytürklər ola bilərmi? Xeyr, çünki onda İslam dininin özü yaranmamışdı. 842-ci ildə, 842-ci ildə 6-cı əsrin ortalarına da düşmür. Biz də bunu bilirik. 10-cu əsrin 6-cı əsrin ortalarının əlaqəsi yoxdur. Deməli, elə doğru cavab D variantı olmuş olacaq. Sual 4. Bulqar Türk dövlətinin paytaxtı olmuş şəhərlər əvvəlcə Priliska şəhəri oldu, sonra isə Preslav şəhərinə götürüldü. 4-5. Sofiya sizi çaşdırmasın, bu indiki Bolqarıstan torpağının paytaxtıdır, Bolqarıstan ölkəsinin. Səməndər və İdil Xəzər dövlətinin Kiyev isə bildiyimiz kimi Kiyev knyazlığının paytaxtı olub. Qısadası doğru cavab 4-5 oldu, B variantı. Sual 5. 565-ci ildə yarandı, əvvəldə ki, bu Avar Xaqanlığıdır. Xəzər Xaqanlığı 634, Qaraxanlı dövlət 927, Qəzənəvi dövlət isə 962-ci ildə yarandı. Sual 6. 6-cı əsrin axırlarında Avar Xaqanlığına daxil idi. Bildiyimiz kimi, deməli, Macaristan idi, Çexiya idi, sonra Slovakiya, yəni Mərkəz Avropa ölkələrinin böyük bir qismi. Yəni, qısaca doğru cavab variantı oldu. Sual 7. 9-cu əsrdə Xəzərlərə bac verdi, əlbəttə ki, Şərq Slavyanların böyük bir qismi verirdi. Doğru cavab C variantı olacaq. Sual 8. Xronoloji ardıcılığı müəyyən edək. Xronoloji ardıcılığı müəyyən edək nə deyir? Bəli, Xəzər Xaqanlığının süqutu 965, Avar-Frank müharibələrinin başlaması bu 8-ci əsrin sonuna aiddir. Uyğur dövlətinin dağılması 842, Çinin Uyğur dövlətinə hər il İpəklə bac verirdi, Moyonsurun dövründə 745-ci ildə. Deməli, ən birinci Xəzər Xaqanlığının yaranması demək. Deməli, ən birinci nə olacaq? Çin Uyğur dövlətinə İpəklə bac verir 745-ci illər, Moyonsurun dövrü 4. Sonra Avar-Frank müharibələrinin başlaması 8-ci əsrin sonu 2. Sonra Uyğur dövlətinin dağılması 842, 3. Ən sonunda Xəzər Xaqanlığının süqutu 965, 1 olacaq. Deməli, 4, 2, 3, 1 oldu. Sual 9. Uyğunluğu müəyyən edin. Sultan Mahmud Qaznavi, İltəris Xaqan, Qotluq Bicə Qadırxan. Sultan Mahmud Qaznavi adından da məlum olduğu üçün Qaznavi dövlətinin hökmdarı 998-1030-cu illərdə hökumət olmuşdur. İltəris Xaqan, bildiyimiz kimi bu 2-ci Göytürk dövlətinin göşəm nümayəndəsidir. Qotluq Bicə Qadırxan da Qaraxanlı dövlətinin. Deməli, Qaraxanlı dövlətinin əsasını qoydu elə Qotluq Bicə Qadırxan 927-də. Deməli, A variantı 3-ə aiddir. 2-ci Göytürk dövlətinin əsasını qoydu 682-ci ildə bu İltəris Xaqanlı, 10 ildə hakimiyyətdə oldu 682-692. Deməli, nə oldu? B, 2-yə aiddir. Samanilər dövlətinin süquta uğradı 999-cu ildə Samanilər dövlətinin süquta uğradı. Düzdür, burada Qəznəvilər də vardı, əslində Qaraxanlı da vardı. Neyin illər? Qaraxanlı və Qəznəvi 999-cu ildə birləşirlər və neyin illər? Yürüş edirlər. Deməli, Samanilər dövlətini onda Samanilər dövlətini kim suquta uğratmışdı? Sultan Mahmud Qəznəvinin dövründə. S variantını bir aid etmək olar. Nəyə görə? Çünki
999-cu ildə Qaraxanlı və Qazınəvlər birləşərək Samanilərə yürüş edirlər. Onda Qaraxanlı hökmdarı bizim kitabda hələ də məlum deyil kim olduğu, ümumiyyətlə tarixdə çox elə məlum deyil. Amma Qazınəv hökmdarı o vaxtı kim idi? Sultan Mahmud Qazınəvi idi, dedim, Haşimətin 998-1030-cu illərdə. Deməli, C variantını bir aid etmək olar. Deməli, Hindistan, Kaşmir, Pəncab və Qucarat vilayətlərini ələ keçirdi. Bu da 1002-ci ildən tutum, 1002-ci ildə 1026-cı illərdə 17 dəfə Hindistanın yürüşü elədi və D variantında elə birə aid etmək olar. Yaratdığı dövlət 1187-ci ildə süqut elədi. Bu, 1187-ci ildə süqut edilən Qəznəvi dövlətidir. Qəznəvi dövlətdə bildiyimiz kimi kim tərəfindən yaradılıb? Bildiyimiz kimi Altəkin tərəfindən yaradılıb 962-ci ildə. Deməli, bunu aid etmək olmaz. Yəni, yaratmayıb. Mahmud Qəznəvi yaratmayıb, Altəkin yaradıb. Ona görə E variantı heç birinə aid deyil. Deməli, 1-ə C-D, 2-ə B, 3-ə A variantı olmuş oldu. Sonuncu sual.